Kim qızını sevindirsə hədisdə var. Elə bil İsmayil övladlarını əsərlikdən azad eləyib. Həzrət İsmayil peyğəmbər məsələn övladları döyüşdə əsir olub, onları əsərlikdən azad eləyib. Kim oğlunu sevindirərsə, oğul övladını sevindirərsə, hədisdə var. Allahın qorxusundan ağlayanların savabı yazılır ona. Dalınca buyurur ki, va mən bəka fi xaufillah azza va jall adkhalahu allah fi jannatin naim kim allah qorxusundan ağlasa allah onu cənnətə daxil edər ibadətdir hər bir addımımız ibadətdir adam bilmir necə şükür eləsin belə Allaha həyatımı yaşayacam yuxumu yatacam qarnıma çörəyi yeyəcəm üzr istəyirəm qızıma hədiyyə alacam oğluma oğlumun ürəyini sevindirəcəm allahdı yaz mənim ayağıma yaz mənim ayağıma ibadətə çevirəm sənin üçün xüsusi hədiyyələr verim sənin üçün. Belə Allahın qadrını bilmirik, dəyərini bilmirik, həyatımızı bərbad edirik. Elə bilirik Allah məsciddədir ancaq. Allah deyir, hər şeyi mənim üçün elə, mənə görə.